Mamedov Emrah Qaraşoğlu. Emrah Qaraşoğlu Mamedov 20 yanvar 1998-ci ildə Ağcabədir rayonunun Polatlı kəndində anadan olub. O, ensaylı hərbi hissədə Mahiyə Kiçik Çavuş kimi xidmət edib. Emrah Mamedov 27 sentyabr 2020-ci il tarixdə Suqovuşan uğrunda gedən gərgin döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Polatlı kəndində dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, ölümündən sonra vətən uğrunda, Suqovuşanın azad olunmasına görə və Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Polatlı kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Abbasov Toğrul Bayramoğlu. Toğrul Bayramoğlu Abbasov 31 dekabr 1990-cı ildə Ağcabədi rayonunun Hacıbədəli kəndində anadan olub. 2019-cu ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətdən artıq həqiqi hərbi xidmətdə idi. Azərbaycan ordusunun əsgəri olan Toğrul Abbasov 27 sentyabr 2020-ci ildə Füzuli rayonu istiqamətində döyüş tapşırığını yerinə yetirərkən həlak olub. Ölümündən sonra vətən uğrunda medalı, Füzulinin azad olunmasına görə medalı, Cəbrailin azad olunmasına görə və igidliyə görə medalları ilə təltif edilib. Hacıbədəli kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Allahverdiyev Rövşən Fərruxoğlu. Rövşən Allahverdiyev 10 noyabr 1991-ci ildə Ağcabədi rayonunun Qaraxanlı kəndində anadan olub. Azərbaycan ordusunun kiçik çavuşu olan Rövşən Allahverdiyev, vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edərək sentyabrın 27-sində şəhid olub. 28 sentyabr 2020-ci il tarixdə Ağcabədi rayonunun Qaraxanlı kəndində dəfn olunub. O, ölümündən sonra vətən uğrunda medalı, Cəsur döyüşçü medalı və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Qaraxanlı kəndində böyüdüyü küçəyə şəhidin adı verilib. Xatirə lövhəsi ucaldılıb. Qəhrəmanov Gülalı Aydınoğlu. Gülalı Aydınoğlu Qəhrəmanov 17 fevral 1986-cı ildə Ağcabədi rayonunun Minaxorlu kəndində anadan olub. 27 sentyabr 2020-ci ildə Füzuli uğrunda gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalıb. Minaxorlu kəndində torpağa tapşırılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, ölümündən sonra vətən uğrunda, Füzulinin azad olunmasına görə, cəsur döyüşçü medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Minaxorlu kəndində ailəsinin yaşadığı küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Miriyev Sənan Arifoğlu. Sənan Miriyev 1 mart 1998-ci ildə Beyləqan rayonunun Allahyarlı kəndində doğulmuşdu. Azərbaycan ordusunun əsgəri olan Sənan Miriyev 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində iştirak edib. Sənan Miriyev Tərtər rayonunun Talış kəndi istiqamətində döyüş tapşırığını yerinə yetirilməsi zamanı şəhid olub. 28 sentyabr 2020-ci ildə Ağcabədi Şəhidlər Xiyabanında dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, ölümündən sonra vətən uğrunda, Suqovuşanın azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif edilib. Əliyev Mirağa Musaoğlu 29 avqust 2000-ci ildə Ağcabədi rayonunun Xocavənd kəndində anadan olub. 27 sentyabr 2020-ci ildə başlayan vətən müharibəsində ilk gündən baş kəşfiyyatçı olaraq ön cəbhədə kəşfiyyatçı tağımında vuruşmuşdur. Mirağa Əliyev 29 sentyabr 2020-ci ildə Cəbrailin azad edilməsi uğrunda gedən döyüşlərdə döyüş tapşırığını yerinə yetirərkən snayperlə açılan atəş nəticəsində ürəyindən vurularaq həlak olub. 30 sentyabr 2020-ci il tarixdə Xocavənd kənd qəbristanlığında dəfn olunub. Mirağa Əliyev ölümündən sonra vətən uğrunda, Füzulinin azad olunmasına görə, igidliyə görə medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Xocavənd kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Məmmədov Cəmaləddin Türbəndəoğlu. Cəmaləddin Türbəndəoğlu Məmmədov 21 aprel 1988-ci ildə Ağcabədi rayonunun Kürtlər kəndində anadan olub. Kiçik çavuş olan Cəmaləddin Cəbrail uğrunda gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalıb. 2 oktyabr 2020-ci il tarixdə Ağcabədi Qəhrəmanlar parkında dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, ölümündən sonra vətən uğrunda, Cəbrailin azad olunmasına görə, Füzulinin, Xocavəndin, Şuşanın azad olunmasına görə, igidliyə görə medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Ağcabədi şəhərində ailəsinin yaşadığı küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb.